Balaxanı pirşağı zabrat ramana, gəl başdağa bilgəh nardarana, var türbəsi qəsri, məscid qalası, sabunçu paytaxtın ürək parası. Ama yox, ne inirsən, Moykanı? İstələri alsam, məncə daha yaxşıdır. Bu bir dəqiqə elə şeydir. Davam yox, Günəş. Aa, salam Şəhvə, necəsiz? Şükür, yaxşıyım, sən necəsən, davam yox. Buna bak, Nvidia'nın hisseleri bir il ərzində 135 dollardan qalxıb 522 dollara. Yaxşı deyək, girdi ora. Sənə ilk pulu kim verəcəyim ayını ora vurmağa? İlk pulu başdan kredit götürəcəyik də. Hər vaxtın xeyir, qədəş. Necə sən, nə var, nə yox? İş gücünə də gedir. Neyiniyim? Neçə nəfəri? Qurbağa salmayayım. Batıracaq işləri. Yaxşı. Hə? Şey, Cəmal deyir ki, bəs sənə salmayayım işlərə. Yox, adə. Hələ batırarsan, deyir. Ya deyir ki, şey, desən elə bəd-bəd danışırsan ancaq. Elə... Yəni orada da mən olmasam, yəni siz iş görənmərsiz də. Yaxşı, sən get 6 marka üstü sayqanı batırarsan. Yaxşı, edim, onu açıb qabağa gedərəm. Yaxşı, amma hamınız batırasız onu. Yaxşı, az. Yaxşı. Özü buradadır, qoy danışsın. Özü alqışlanmır, bax. Özü danışsın, görək, nə danışırdı burada, söhbət nədən gəlirdi? Batırmaqdan. Heç özü-özünü alqışlamadı, hər şeyi batırırdı. Hə, biznesi batırmaqdan gəlirdi. Rəqs idi. Alqış eləyək, sabunçu gənclər elinə.